Deməli, 23 nömrəli sualın birinci bəndinə baxırıq. 2 natural ədədin birinin 20%, digərinin 30%-nə bərabərdir. Bu ədədlərin fərqi 30 olarsa, böyük ədədi tapın. Mən ədədləri x və y olaraq qəbul edirəm. X-in %20-si bərabərdir y-in %30-una. Sadələşmələr və ixtisarlar aparsam, alacam ki, x vurulsun 2 bərabərdir y vurulsun 3-ə. İndi mənə deyir ki, bu ədədlərin fərqi 30 olarsa, yəni x çıxılsın y bərabərdir 30. Mən buradan x-i və y-lə əvəzələməliyəm, çünki 2 dəyişənli bir tənlik almışam. Yuxarıda 2x bərabərdir 3y bərabərliyi var. Buradan yazıram ki, x bərabərdir 3y bölünsün 2. Belə bir əvəzləmə aparıram. Bunu yadda saxlayıram. İndi gəlirəm aşağı. Burada x yazmalıyam. X-in əvəzinə yazıram nə? 3y bölünsün 2. Çıxılsın y bərabərdir 30. İndi bundan sonrası rahatdır. Hər tərəfi 2-yə vuraram. Buranı da 2-yə vururam. Buranı da 2-yə, buranı da 2-yə vurdum. Alacam ki, 3y çıxılsın 2y bərabərdir 60-a. Onda buradan y-in qiyməti olar 60. İndi y-in qiyməti 60-dırsa, gəlirəm bura. Neçədən 60 çıxsam da 30 eləyər? Təbii ki, 90-dan. Deməli, x-in qiyməti 90-dır. Bizdən böyük istəyirdi. Deməli, cavab nədir burada? 90-dır.